بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على نبينا محمد وعلى آله وصحبه ومن تبعهم بإحسان إلى يوم الدين أما بعد إمام سفارين رحمه الله تعالى البحور الزاخرة كتابنا وخما دوام edilecek ve müellifin telif ettiği kitabın nöbeti bölümünü okumaya geçireyim. Ve hemen bölümde müellif ölülerin, diri insanların sözlerini eşitmeleri, ruhların birbiriyle karşılaşmaları ve diğer mevzulara toxunur. Ve müellif buyurur ki, ölülerin, diri insanların sözlerini eşitmeleri iki sahih eserde sabit olmuştur. Yani İmam Buhari'nin sahih kitabında ve hemsinin İmam Müslim'in sahih eserinde varid olmuştur. Enes ibn Malik radıyallahu teala anhu Abu Talha'dan rivayet edir ki Bedir günündə müsəlmanlar Məkkə müşriklərinə qalib gəldilər. Və Allahın Resulü sallallahu aleyhi ve sellem Məkkə müşriklərinin öndə gedənlərindən olmuş 24 nəfərin cəsədlərini Bedir quyularından birinin içinə atmağı əmr etmişdir. Və daha sonra Allahın Resulü sallallahu aleyhi ve sellem nida edib buyurdu ki Ey Abu Cehl ibn Hişam Ey Umeyye ibn Halef Ey Utbe ibn Rabia Ey Şeybe ibn Rabia Rabbinizin size vəd etdiyinin haqq olduğunu gördünüz mü? Mən Rabbimin mənə vəd etdiyinin haqq olduğunu gördüm. Və Ömer radıyallahu teala anhu buyurdu ki Ey Allah'ın Resulü sən ruhsuz cəsədlərimi danışdırırsan və yaxud da ki, ruhsuz cəsədlərlə mi danışırsan? Və Allah Resulü sallallahu aleyhi ve sellem buyurdu ki, وَالَّذِي نَفْسُ مُحَمَّدٍ بِيَدِهِ مَا أَنْتُمْ بِأَسْمَعَ لِمَا أَقُولُ مِنْهُمْ Muhammed'in nəfsi əlində olana and olsun ki, heç də siz mənim dediklərimi onlardan yaxşı eşitmirsiniz. Və Müslim'in ləfsində də gəlir ki, وَلَكِنَّهُمْ لَا يَقْدِرُونَ أَنْ يُجِيبُوا Sadəcə onlar sizə cavab vermək gözündə deyirlər. Və müəllif buyurur ki, Ayşə radiyallahu teala anhə, yəni Ayşə anamız, ölülərin eşitmələrini inkar etmişdir. Və demişdir ki, Allah Resulü sallallahu aleyhi ve sellem, onlar hazırda mənim dediklərimi eşidirlər deməmişdir. O sadəcə belə demişdir. Onlar mənim, onlara öncələr dediklərimin haqq olduğunu bilmişlər. Və daha sonra Ayşə radiyallahu teala anhə bu ayələri oxudu. Sən ölülərə eşitdirə bilməzsən. Və həmsinin bu ayəni oxudu. Sən qəbirlərdə olanlara eşitdirə bilməzsən. Bu Ayşə anamızın mövqeyidir. Və Hafiz ibn Rəcəb rahiməhullahu teala bu mövzunu izah edərək buyurur ki, bir sıra alimlər ölülərin, dirilərin sözlərini eşitmələri məsələsində Ayşə anamıza müvafiq gəlmişlər. Və əshabımızın böyüklərindən olmuş Qadı Əbu Ya'la Əl-Cəmi'ül Kəbir kitabında bu görüşü tərcih etmişdir. Və onlar da Ayşənin radiyallahu teala anhə dəlil gətirdiyi şeyləri dəlil gətirmişlər. Və həmçinin Bədir quyuları barədə gələn hədisə də onun cavab verdiyi kimi, yəni Ayşənin cavab verdiyi kimi cavab vermişlər. Həmçinin bunun Allah Resuluna sallallahu aleyhi ve sellem xas olan bir möcüzə olmasını da mümkün saymışlar. Yəni ölmüş müşriklərin xüsusi olaraq Peyğəmbəri sallallahu aleyhi ve sellem eşitmələrini mümkün saymışlar. Və Səhih Buxarədə də gəlir ki, Qatadə rahimahullah buyurdu ki, uca Allah onları, yəni quyuda olan müşrikləri diriltdi və onlara Peyğəmbərin sallallahu aleyhi ve sellem sözlərini bir cəza, bir alçatma, bəla və bir peşmançılıq olaraq eşitdirdi. Və sonra buyurur ki, yəni İbn Rəcəb rahiməhullah buyurur ki, elm əhlindən bir çox tayfalar, yəni əhl-i sünnətin böyük əksəriyyəti ümumilikdə ölülərin, diri insanların sözlərini eşitdiklərini demişlər. Əksər əhl-i sünnət qatında ölülər dirilərin sözlərini eşidirlər. Və hətta İbn Kəsir təfsir kitabında buna dair sələfin yekdilliyini hekayət edir. Və həmçinin İbnül Qeyyim rahiməhullah Ar-Ruh kitabında sələfin yekdilliyini xəbər vermişdir. İbn Abdülbar rahiməhullah teala buyurur ki, Zəhəbə ilə zəlikə cəmaətun min əhlil ilm və humul əksərun
İlm əhlindən bir cemaat, yəni bir toplum insan, ölülərin eşitmələri görüşünü seçmişlər. Onlar da çoxluqdur, yəni əhl-i sünnətin əksəriyyətidir. Və huvə ixtiyaru Tabariyyi və qeyrihi, həblə bu İbn Cərir Tabarinin və başqalarının ixtiyarıdır, yəni seçdiyi görüşdür. Həmçin bunu İbn Quteybə və qeyriləri də zikr etmişlər. Və onlar Bədir quyuları hədisini dəlil gətirirlər. Və əslində onu rəvayət edənlər heç bir yanlışlığa yol verməmişlər. Çünki Ömər, Talha və digər sahabələr bu əhvalatın şahidi olmuşlar. Onlar da bu əhvalatı Peyğəmbərdən sallallahu aleyhi və səlləm rəvayət etmişlər. Ayşə radiyallahu teala anhə isə bunun şahidi olmamışdır. Və onun Peyğəmbərdən sallallahu aleyhi və səlləm onlar mənim onlara öncələr dediklərimin hal-hazırda haqq olduğunu bilirlər deyə rəvayət etdiyi sözləri isə doğrudur. Və əslində onların eşitmələri barədə gələn rəvayətləri gücləndirir. Və həmin rəvayətlə təzad təşkil eləmir. Çünki ölünün bir şeyi bilməsi icazəli olacağı zaman onu eşitməsi də icazəli olacaq. Məlum olduğu kimi ölüm elmin hasil olmasını əngəlləyir. Eyni ilə də ölüm eşitmə və görməni də əngəlləyir. Yəni əgər ölüm bir şey üçün əngəl olsaydı, hər biri üçün əngəl olması gərəkərdi. Yəni əgər ölüm eşitmək üçün əngəldirsə, bu zaman elm üçün də həmçinin, bilgi üçün də həmçinin əngəl olmalıdır. Və bəziləri iddia etmişlər ki, bu Peyğəmbərin sallallahu aleyhi və səlləm sözlərinə xas olan bir şeydir. Yəni ölülər xüsusi olaraq Peyğəmbərin sallallahu aleyhi və səlləm sözlərini eşitmişlər. Və buyurur ki, əslində məsələ heç də onların iddia etdikləri kimi deyil. Səhih Buxari və Müslimdə gələn hədisdə Allahın Peyğəmbəri sallallahu aleyhi və səlləm buyurur ki, İnnəl əbdə İlə vudə fi qabrihi və təvəllə anhu əshabuhu innəhu ləyəsmə'u qar'ani alihim. Bir insan qəbrinə qoyulduqda və onun yaxınları qəbrin başından aralandıqda onların ayaqqabı səslərini eşidər. Yəni insanlar qəbir başından aralandıqda ölülər onların ayaqqabı səslərini belə eşidərlər. Və bu da Allah Rasuluna xas olan bir şey deyil. Ölülər hətta qəbir başından aralanan insanların ayaq səslərini eşidirlər. Və ölülərin eşitmədiklərini deyənlərin Quran-ı Kərimdən gətirdikləri ayələr isə əsasən dediyimiz kimi Ən-Nəml surəsinin 80-ci ayəsidir və Fatır surəsinin 22-ci ayəsidir. Və birinci ayədə Uca Allah buyurur ki, İnnəkə lə tusmi'ul məvtə, sən ölülərə eşitdirə bilməzsən. Digər ayədə isə Allah Cəllə və Əli buyurur, Və mə əntə bi musmi'in mən fil qubur, sən qəbirlərdə olanlara eşitdirə bilməzsən. Və müəllif bu ayələri açıqlama gətirərək buyurur ki, فَإِنَّ السَّمَاعَ يُطْلَقُ وَيُرَادُ بِهِ اِدْرَاقُ الْكَلَامِ وَفَهْمُهُ وَيُرَادُ بِهِ الْاِنْتِفَاعُ بِهِ وَالْاِسْتِجَابَةُ لَهُ Eşitmə kəlməsi mücərrəd olaraq istifadə ediləcəyi zaman bununla iki şey anlaşılacaq. Birinci, sözün idrak edilməsi və anlaşılmasıdır. Yəni sözün eşidilməsidir. Və ikinci də ondan yararlanmaq və onu qəbullanmaq kimi şeylər qəsd edilir. Yəni birinci mənası səslərin idrak edilməsidir. İkinci isə ondan fayda götürmək və onu qəbullanmaqdır. Və müəllif buyurur ki, bu ayələrdə birinci məna yox, ikinci məna inkar edilir. Yəni burada səslərin idrak edilməsi, eşidilməsi deyil, yararlanma və faydalanma inkar edilir. Çünki bu ayələr kafirlərə xitab məzmunlu cümlədə gəlmişdir. Və onlar çağırıldıqları zaman hidayət və imana icabət etməkdən boyun qaçırırdılar. Və bu səbəbdən də kafirlər eşidəcəyi sözdən heç bir fayda götürə bilməyən ölülərə bənzədilmişlər. Və Uca Allah kafirlər barədə digər bir ayədə buyurur ki, وَلَقَدْ ذَرَأْنَا لِجَهَنَّمَ كَثِيرًا مِنَ الْجِنِّ وَالْإِنْسِ لَهُمْ قُلُوبٌ لَا يَفْقَهُونَ بِهَا وَلَهُمْ أَعْيُنٌ لَا يُبْصِرُونَ بِهَا وَلَهُمْ آذَانٌ لَا يَسْمَعُونَ بِهَا And olsun ki, cinlərdən və insanlardan bir çoxunu cəhənnəm üçün yaratdıq. Onların qavramayan qəlbləri, görməyən gözləri, eşitməyən qulaqları var. Və Allah Cəllə və Ələ bu ayədə onlardan eşitmə və görməni nəfi edir. Buyurur ki, onların gözləri var, qulaqları var, lakin onlar görməzlər və eşitməzlər. Allah Cəllə və Ələ eşitməni və görməni nəfi edir. Buyurur ki, çünki bəzən bir şeyin faydası və bəhrəsi olmayacağı zaman həmin şeyin özü nəfi edilir. Yəni, bir şeyin faydası və bəhrəsi olmayacağı zaman onun özü də nəfi edilə bilər. Və bu səbəbdən bir adam eşitdiyi və gördüyü şeylərdən heç bir fayda götürməyəcəyi zaman
sanki heç bir şey eşitməmiş və görməmiş kimi hesab olunacaq. Və ölülərin eşitməsi də bunun mislindədir. Yəni, insan ölərsə, artıq ona eşitdirəcəyin kəlmələr ona heç bir fayda verə bilməz. Və həmsinin kafirlərin onları imana və hidayətə çağıran şəxsləri eşitmələri də bunun mislindədir. Onlar eşidərlər, lakin ondan heç bir fayda, heç bir bəhrə götürməzlər. Və bəlli olur ki, eşitmə iki növdür. Səma'ul idrak, bu da insanın eşitmə orqanı ilə səsləri idrak etməsidir. Həmçinin səma'ul intifa, bu da insanın eşitdiyi şeydən fayda götürməsidir. Və müəllifin və həmçin cümhur əhli sünnətin etiqadına görə bu ayələrdə inkar edilən faydalanma eşitməsidir. Və heç də səslərin idrak edilməsi deyil. Və müfəssirlərin cümhuru da bu ayələri məhz bu cür təfsir etmişlər. Yəni, burada inkar edilən faydalanma eşitməsidir. Və Qatadənin rəvayətinə gəldikdə isə, yəni, uca Allahın onları diriltməsi və Peyğəmbərin sallallahu aleyhi və səlləm sözlərini eşitdirməsi sözləri yalnız ruh cəsədə qaytarıldıqdan sonra ölünün eşidəcəyinə dəlalət edir. Və bu da Bəra ibn Azibin hədisində açıq şəkildə bəyan edilmişdir. Uzun bir hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, وَتُعَادُ رُوحُهُ ilə cəsədih Onun ruhu bədəninə qaytarılar. Və bir sıra alimlər sorğu-sualın, əzab və neymətin xüsusi olaraq ruh üçün olduğunu tərcih etmişlər. Demişlər ki, əzab və neymət xüsusi olaraq ruh üçün gəlmişdir. İmam İbn Aqil və həmçinin Əbul-Fərac İbnül-Cəvzi rahiməhunəllah bəzi əsərlərində bunu qeyd etmişlər. Və İbn Aqil buna dəlil olaraq möminlərin ruhlarının yaşıl quşların dənliyində, kafirlərin ruhlarının isə qara quşların dənliyində olması barədə rəvayətləri gətirmişdir. Və qəbirlərdə olan bu cəsədlər isə çürüyüb yoxa çıxır. Bu isə onu göstərir ki, ruhlar fərqli bədənlərdə əzablandırılır və nemətlənir. Bunu İbn Aqil rahimahullah demişdir. Müəllif isə buyurur ki, bunun heç bir dəlili yoxdur. Yəni, insanın ruhunun hansısa başqa bir bədənə daxil edilməsi barədə heç bir dəlil yoxdur. Çünki həmin rəvayətlər ruhların bəzi hallarda müəyyən qədər dəyişikliyə məruz qalmış öz bədənləri ilə birləşmələrini mümkünsüz etmir. Yaxud da ki, burada heç bir təzad ortaya çıxmır. Bəzən insanın ruhu öz bədəni ilə birləşir və insanın həm ruhuna, həmçinin də onun bədəninə əzab verilir. Və bərzax aləmində ruhların fərqli bədənlərdə olmalarını deyənlər bir sıra rəvayətlərə isnad etmişlər. Bir rəvayətdə gəlir ki, İbn Ömər radiyallahu teala anhu məscidə daxil olur və həmin ərəfədə İbn Zubeyr qətlə yetirilmiş və çarmıha çəkilmişdi. Və İbn Ömər məscidə daxil olduqda ona deyilir ki, Əbu Bəkrin qızı Əsma radiyallahu anhə, yəni İbn Zubeyrin anası məsciddədir. Və İbn Ömər onu gördükdə deyir ki, İsbiri, səbr elə, fə innə həzihil cüfsətə leysət bir şey, şübhə yoxdur ki, bu cüssə heç bir şey deyildir. Və innəmə l-ərvahu indəllah, ruhlar yalnız Allahın dərgahındadır. Və Əsma radiyallahu teala anhə cavabında buyurur ki, وَمَا يَمْنَعُنِي مِنَ الصَّبْرِ وَقَدْ اُهْدِيَ رَأْسُ يَحْيَا اِبْنِ زَكَرِيَّ اِلَى بَغِيِّ مِنْ بَغَايَ بَنِي اِسْرَائِيلِ Buyurur ki, mənə nə gəlib ki, səbr eləməyim, məgər Yahya ibn Zəkəriyyənin başı, bənu İsrailin pozğun qadınlarından birinə hədiyə edilməmişdir mi? Yəni, ona daha ağır işgəncələr verilmişdir. Və bu səbəbdən mən öz oğlumun qətlindən dolayı səbr edəcəm. Və bu rəvayəti İbn Əbi Şeybə Əl-Musannəf kitabında qeyd etmişdir. Yəni, bunu bir dəlil olaraq zikr etmişlər. Və həmçinin İbn Əbi Dunya rəvayət edir ki, Ömər ibn Xattab radiyallahu anh yoxa çıxmaq üzərə olan qəbirlərin yanından keçir və orada olan bir qəbirə baxır və bu zaman qəbirdən görünən kəllə sümüyünü görür və yanında bir adama onu torpağa gömməyi əmr edir və sonra buyurur ki, إن هذه الأبدان ليس يضرها هذا الثرى شيئا وإنما الأرواح التي تعاقب وتثاب إلى يوم القيامة Həqiqətən də bu torpaq həmin bədənlərə heç bir zərər yetirə bilməz. Qiyamətə qədər cəzalanan və mükafatlanan yalnız ruhlardır. Bunu da Ömər bin Xattab radiyallahu anh demişdi. Muhammed ibn Sa'd Xalid ibn Ma'dəndən rəvayət edir ki, Rumlular Əcnədeyn günündə məğlub olmuşlar. Və onlar geri çəkilmiş və yalnız insanın keçə biləcəyi bir ərazidə, yaxud bir təpəcikdə cəmləşmişlər. Yəni, ora çatmışlar. Və sonra həmin yerdən ötürü savaşmağa başlamışlar. Hişam İbnül As isə irəli atılmış və qətli yetirilənə qədər onlarla savaşmışdı.
Və qətlə yetiriləndə orada təpəyə düşür. Və cəsədi də, yəni həmin sahabənin cəsədi o yolu qapıyır. Və müsəlmanlar həmin yerə çatdıqları zaman öz atları ilə onu tapdalayıb keçməkdən ehtiyat edirlər. Amr ibn Əs radiyallahu anhu buyurur ki, uca Allah onu şəhadətə qovuşdurmuşdur və onun ruhunu yüksəltmişdir. Bu yalnız ölü bir cüssədir. Siz atlarınızla onun üstündən keçin və daha sonra oradan atın üzərindən keçir və insanlar da onun bədəninin üzərindən keçirlər və cüssə də parça-parça olur. Və İbn Rəcəb rahimahullah və digər alimlər bu əsərlərə cavab vermişlər. Onlar demişlər ki, bu əsərlər ölümdən sonra ruhların bədənlərlə birləşməyəcəyinə heç də dəlalət etmir. Və bu rəvayətlər yalnız cəsədlərin insanların edəcəkləri işgəncədən, yaxud torpağın cəsədi yeməsindən zərər görməyəcəyinə dəlalət edir. Bunun dəlaləti yalnız budur. Yəni, insanların ölmüş cüssəyə işgəncə verməsi ona heç bir zərər verməz. Buyurur ki, və bu da haqdır. Çünki qəbir əzabı bu dünya əzabının növündən deyil. O yalnız uca Allahın məşiyyəti və qüdrəti ilə ölüyə çatan digər növdən olan bir əzabdır. Yəni, bərzaq əzabı təbii ki, bu dünya növündən olan əzab deyil. Və onların cəzanın və mükafatın ruhlara verildiyini demələri onun bəzi hallarda bədənlərlə birləşməsindən zidd gəlmir. Bu şeylə təzad təşkil etmir. Və bu da baş verdikdə nemət yaxud əzab bədənə də çatır. Və buyurur ki, bəzən ruhlar müstəqil olaraq nemət və əzab görürlər. Bu isə ya cəsəd dəyişikliyə məruz qalarsa, yaxud da ki, ondan öncə olur. Bir sıra alimlər buyurmuşlar ki, nemət və əzab cəsədə ruha birləşmədən toxunur. Və bunu da əshabımızdan İmam İbn Aqil Əl-İrşad kitabında demişdir. Yəni, demişlər ki, müstəqil olaraq insanın ruhuna əzab verilir və həmçinin də müstəqil olaraq insanın cəsədinə əzab verilir. Yəni, ruh bədənlə birləşmədən hər ikisinə ayrı-ayrılıqda əzab verilir. Bu da müəllifin dediyi kimi İbn Aqilin Əl-İrşad kitabında dediyidir və həmçin İbn Zağuninin qeyd etdiyi görüşdür. Və bu sözlər İbn Cərir Ət-Tabarindən də hekayət edilir. Qadı Əbu Ya'la rahimahullah bunun İmam Əhmədin sözlərinin zahiri olduğunu demişdir. Və bir rəvayətdə gəlir ki, İmam Əhməd rahimahullahu teala buyurmuşdur ki, Ərvahul müminin fil cənnəh və ərvahul kafirin fil nar vəl əbdanu fil dünya yu'azzibullahu men yəşə və yərhamu men yəşə bi'afvih. Möminlərin ruhları cənnətdə, kafirlərin ruhları isə oddadır. Bədənlər isə dünyadadır. Allah istədiyini əzablandırır, istədiyinə də öz əffi ilə mərhəmət göstərir. Və sonra Qadı Əbu Ya'la rahimahullah teala buyurur ki, bu sözlər ruhların ayrılıqda əzab və neymət görməsinə, həmçinin qalacağı təqdirdə yaxud dəyişikliyə məruz qalmış bədənin hissələrinə ayrılıqda əzabın toxunacağına dəlalət edir. Yəni, ruhlara ayrılıqda əzab və neymət verilər və həmçinin bədənlərə də əzab yaxud da ki, neymət verilər. Və sonra buyurur ki, bədənlərdə neyməti və əzabı duyacaq hissin xəlq edilməsi mümkünsüz bir şey deyil. Və buna misal olaraq, uca Allah dağda bunu xəlq etmişdir. Və uca Allah dağa təcəlli etdikdə dağ parça-parça olmuşdur. Qadı Əbu Ya'lənin oğlu rahimahullah buyurur ki, qoyunun zəhərli budunun dilə gəlməsi mümkünsüz olmadığı kimi, uca Allahın qüdrəti ilə çürümüş cəsədə əzabın və yaxud neymətin çatması da mümkünsüz bir şey deyil. Qoyunun zəhərli budu da təbii ki, bizim bildiyimiz kimi Allah Rasulunun sallallahu aleyhi və səlləmi yediyi zəhərli buddur. İbn Rəcəb rahimahullah buyurur ki, həmçinin buna Bədir günündə Peyğəmbərin sallallahu aleyhi və səlləm ölmüş müşriklərlə danışdıqda Ömərin sözləri də dəlil gətirilə bilər. Ömər radiyallahu teala anhu Peyğəmbərə sallallahu aleyhi və səlləm buyurmuşdu ki, ruhsuz cəsədlərlə mi danışırsan? Və Peyğəmbər sallallahu aleyhi və səlləm bu sözləri inkar etmədi. Və sadəcə bu sözləri dedi. Heç də siz mənim dediklərimi onlardan yaxşı eşitmirsiniz. Və bu da onların ruhsuz bədən olaraq eşitmələrinə dəlalət etmişdir. Və həmçin Quran-ı Kərim cansız əşyaların səcdə etmələrinə, uca Allahın şəninə tərif söylədiklərinə və ona mütə olduqlarına dəlalət edir. Və bu da onlarda hissiyyatla bağlı bir həyatın və idrakin olmasına dəlalət edir. Və bütün bunların Adəm oğlunun ruhdan ayrılmış cəsədində olması da
mümkünsüz bir şey değil. Ve sonra buyurur ki, en doğrusunu ise Allah Celle ve Ale bilir. Hafiz İbn Racab Rahimahullah buyurur ki, buna diğer şeyler de delalet edir. Uca Allah haber vermişti ki, deriler ve azalar kıyamet gününde de şahitli edecekler. Ve İbn Abbas'tan rivayet edilir ki, kıyamet gününde ruh ile beden çekişecekler. Yani birbiriyle mübahisə aparacaklar. Ve bu da bedenin ruhla mübahisə etmesine ve onunla danışacağına, ruhun da bedenle danışacağına delalet edir. Ve azabın bedenlere de ineceğine delalet eden bir çox hadisler varid olmuştur. Misal üçün, qəbrin ölmüş insan üçün sıxılmasıdır. Ve nəticədə onun qabırğalarının bir-birinə girməsidir. Çünki əgər əzab xüsusi olaraq ruha yönelik olsaydı, əzab qəbirlə xüsusiləşməz və ona nisbət edilməzdi. Yəni müəllifin dediyi kimi. Və sonra müəllif xülasə olaraq buyurur ki: "Vəl-ma'rufu ennəl-əzabə vən-nə'imə aləl-ərvahi vəl-əcsəd və ennəl-ərvahə ləhə nəv'u ittisalin bil-cəsəd və bisəbəbi zəlikə yetəəlləmul-cəsəd və yetənəəm. Vallahu subhanahu ve teala a'lem." Məlum olan odur ki, əzab və neymət ruhlara və bədənlərə verilir. Ruhların da bədənlərlə bir növ əlaqəsi ortaya çıxır. Bu səbəbdən bədən acı və zövq hissi keçirir. Ən doğrusunu bilən isə Allahdır. Yəni, müəllifin tərcih etdiyi görüş odur ki, insana qəbrində verilən əzab həm onun ruhuna və həmçinin də bədəninə verilir. Əsasən, əzab ruhlara yönəlikdir. Lakin bəzi hallarda əzab və neymət onun bədəninə də verilir. Və daha sonra müəllif ruhların bərzax aləmində qarşılaşmaları barədə danışır. Və məlum olduğu kimi, müəllif bu mövzu barədə müqəddiməsində bir qədər danışmışdı. Müslim İbn İbrahim Əl-Varraq Əbu Qətədədən mərfu olaraq rəvayət edir ki, yəni Allah Rəsuluna sallallahu aleyhi və səlləmə qaldırır bu rəvayəti. Buyurur ki, İzə valiyə əhədukum əxah fəl-yuxsin kəfənəh fəinnəhum yətəzəvarunə fi quburihim. Sizlərdən biriniz ölmüş qardaşının dəfn işlərini öhdəsinə götürəcəyi zaman onun kəfənini gözəl şəkildə etsin. Çünki onlar qəbirlərində bir-birini ziyarət edirlər. Və bu hədisi İmam Tirmizi və İbn Məcə nəql etmişlər. Ancaq onlar qəbirlərində bir-birini ziyarət edirlər, sözlərini zikr etməmişlər. Bu əlavə Muhammed İbn Yahya Əl-Həmədaninin əlavəsidir. Yəni öz səhih əsərində bu əlavəni qeyd etmişdir. Və həmçinin rəvayət edilir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurmuşdur: "Əhsinu kəfənətə məvtəkum fəinnəhum yətəbəhəvnə və yətəzəvarunə fi quburihim." Ölülərinizin kəfənlərini gözəl edin. Çünki onlar qəbirlərində bir-birinin önündə öyünür və bir-birini ziyarət edirlər. Və İmam Əhməd rahimahullah teala və digər mühəddislər Əbu Luhəyədən təxriz etmişlər ki, Ummu Həni adlı ənsarlardan olan bir qadın Peyğəmbərə sallallahu aleyhi ve sellem sual vermişdik. Biz öləcəyimiz zaman bir-birimizi ziyarət edəcəyimi və bir-birimizi görəcəyikmi? Və Allah Rasulü sallallahu aleyhi ve sellem cavabında demişdir ki, يَكُونُ النَّسَ مُطَيْرًا يَعْلُقُ بِالشَّجَرْ حَتَّى اِذَا كَانَ يَوْمُ الْقِيَامَةِ دَخَلَتْ كُلُّ نَفْسٍ فِي جَسَدِهَا. Ruhlar ağacdan asılan quşlar surətində olacaqlar. Və nəhayət qiyamət günü gəldikdə hər bir nəfs öz cəsədinə daxil olacaq. Və bugünkü dərsimizi başa çatdırırıq. Növbəti dərsdə ölülərin, onları ziyarət edənlər və həmçinin onlara salam verənlər barədə bilgili olmaları və həmçinin digər mövzular barədə oxuyacaq. Allah Cəllə və Ələ bizi eşidib, fayda götürən qullarından etsin. Və əxiru dəvana ənilhamdülilləhi rabbil ələmin.